Salam. Axşamınız xeyir. APA televiziyasının efirində günün baş xəbəri manşetə baxırsınız. Biz manşet verilişində mütəmadi olaraq siyasətdən, iqtisadiyyatdan, mədəniyyətdən danışmışıq. Bugün isə özümüz danışacağıq. Bugün televiziya günüdür. Bugün televiziya və radioda işləyənlərin günüdür. 1926-cı il noyabr ayının 6-sında ilk dəfə olaraq Azərbaycana radio səsləndi. Danışır Bakı sərası ilə. Və bugün bizim studiyamızda sizlərin və bizlərin tanıdığı dostlarımız əyləşib. Mənim qonaqlarım diktor Rafiq Həşimov və Nəsimi Nəbzadədir. Xoş gördük hər ikinizi. Əvvəlcə izah verin, sizə sual verim. Çünki Nəsimi onsuz da bizim əməkdaşımızdır və Nəsimi ilə tez-tez görüşürük, amma sizi çoxdan da görmürük. Rafiq müəllim, adətən son vaxtlar televiziya işçiləri arasında bir mübahisə gedir, belə deyək. Diktor necə olmalıdır? Aparıcı necə olmalıdır? Necə düşünürsünüz? Necə olmalıdır diktor və aparıcı? Demək, İlham Bey, əvvəla bu fürsətdən istifadə edib. Buyurun. Bütün televiziya və radio məkanında işləyən bütün əmkarlarımızı bugünlə təbrik eləmək istəyirik. Onlara can sağlığı və yaradıcılıq uğurları arzulayırıq. O ki, qaldı sualınıza. Biz bilirik ki, 70 il müddətində Azərbaycanda kommunist diktaturası hökm sürübdü. Təkcə Azərbaycanda yox, əlbəttə, keçmiş SSR məkanında. Və bu dövrün televiziya göstəricisi olaraq, yaxud da televiziya adamı olaraq ilk ağla gələn həmişə diktor olub. Bu söz öz-özlüyündə, yəni danışan adamı göstərsə də, amma burada bir onun həm dövrdən gələn, həm də ümumiyyətlə peşə xüsusiyyətini özündə əks etdirən bir cəhəti də var. Yəni, bu diksiyadan, danışmaq sözündən, həm də burada bir diktat var, imla var. Ondan irəli gəlir. O dövrün, necə deyirlər, sözüdür. Amma fikirləşirəm ki, aparıcı olsun, tutaq ki, diktor olsun, türklər spiker deyir, tutaq ki, o da yeni danışmaq sözündəndir. Bunun bir, necə deyirlər, göstəricisi var da, bunun bir xassəsi var. Bu, hər hansı mətləbi tamaşaçıya çatdıran, dinləyiciyə çatdıran bir adamdır. Əlbəttə, dediyim kimi, o dövrdə bir partiyalı cəmiyyət idi. Ta ki, mərkəzi komitədən hansı qərarlar verilirdi, onu xalqa çatdırırdı. Hökumətlə, partiya ilə xalqın arasında bir körpü idi. Televiziya, o cümlədən televiziyanın işçisi olaraq diktir. İndi isə aparıcıdır, həm müxtəlif formatlarda verilişlər eləyir və s. Yəni, ölkənin ictimai, sosial quruluşundan asılı olaraq həmin peşənin də xüsusiyyətləri dəyişə bilir. Mən bu cür yanaşıram. Fərq eləməz, yəni diktor adlandır, aparıcı adlandır. Onun əsas işi məlumdur. Məsələn, mənim üçün maraqlıdır. Mən sizə bir şey deyim, Rafiq mənim, Nəsimi. Siz bir-birinizi oxşuyursunuz. Mənə elə gəlir ki, Azərbaycanda bütün diktorlar bir-birini oxşuyur. Məsələn, bizim Rafiq Hüseynov var, bizim ustadımız. Nəsimi, necə olmalı diktor? Məsələn, Rafiq mənim yaraşıq sözünü demədi. Diktor yaraşıqlı olmalıdır ümumiyyətlə? Mən də fürsətdən istifadə edib bütün televiziya işçilərini və bugün radio günü əslində belə demək mümkünsə televiziya radionun davamıdır. Yəni, onun sonrasıdır. Yəni, bizdə birləşdirilib bu bayram. Birləşdirilib, amma televiziya bayramı var fevralın 14-dündə. Çox gözəl günü, sevgililər günü. Sevgililər günü, Valentin günü. Valentin günləri. Mən bugün, İlham, sən diktordan, aparıcıdan o dəqiqə başladın sual verməyə, amma televiziya təkcə diktordan və aparıcıdan, belə deyək, bundan ibarət deyil. Televiziyada bizim dostlarımız da burada əyləşiblər, kadr arxasında olan bizim operatorlarımız var, rejissorlarımız var, redaktorlarımız var, təbii ki. Yəni, bu televiziya kollektiv işdir. Mən hamını təbrik edirəm. Yəni, təkcə o aparıcı diktor, hamını təbrik edirəm. Təbii, televiziya deyəndə ilk görüntü gəlir adamın gözünün qabağına və aparıcı gəlir, diktor gəlir. Diktor necə olmalıdır? Bu suala mən belə cavab verərdim. O yaraşıqdan filan deyirsən, mən... Diktor kişi cinsi, kişidirsə, mən hesab edirəm ki, onun üzündə ciddilik olmalıdır. Bayaq da deyirsən, hamız bir-birizə oxşuyursunuz, yəqin deyib, o da ciddilikdən irəli gəlir, ciddilikdən də olur. Qadın aparıcıda isə mən şarm olmalıdır qadın aparıcının, bir şarm olmalıdır məncə.
şarmsız o kadını mən aparıcı kimi təsəvvür edə bilmirəm. Nəyə görə? Çünki kişi aparıcında o ciddilik, hansısa bir nöqsan da olsa o ciddilik onu kölgədə qoyur. Yəni o kiçik səhvi. Qadında da təbii ki, qadın gözəldir, qadına belə deyə də gözəllik mücəssiməsidir, qadına baxırıq falan. Qadında da o alladır. Yəni o şarmlılığı, cəlbediciliyi, cazibadarlığı alladır. Qaldı ki, diktorun savadına, televiziya aparıcının savadına mən hesab eləyirəm ki, təbii ki, heç birimiz belə deyək də, loru dilləndirsə, hər şey şunlas ola bilmərik. Amma televiziya aparıcısının, televiziya diktorunun ensiklopedik savadı olmalıdır. Yəni, bütün sahələrdən ensiklopedik savadı olmalıdır. Bu çox kömək edir televiziya aparıcısına, çox çox kömək eləyir. Yəni, mən belə düşünürəm. Mən əslində, Rafi Məm, nəyə görə, Nəsimi də düz deyədi əslində, diktorları nəyə görə? Çünki bugün bizim doğrudan da mən hər ikinizi çox istəyirəm. Və ya, nəyin ki mən? Azərbaycanda o orta nəsildən başlamış və əvvəlki nəsildən başlamış. Biz hamı sizi görmüşük, efirlərdən görmüşük. Rafi Məm, elə bir vaxt olubmı ki, Rafiq Haşimov istəmədiyi sözü deyib? Yox. Mən həyat belə gətirib ki, 90-cı ildə müsabiqə oldu. Biz 192 nəfərdən 4 nəfər keçdik. Kim idi o 4 nəfər? Kimlər idi? İndi, məsələn, Dilara Xamini də çalışır. Dilara Səlim. Bəli. Kəmalə idi və Elşən adında bir oğlan idi. O zaman çox gənc idik. Mənim məsələn 24 yaşım vardı. Onların da müvafiq olaraq bu və ya 1-2 yaş az ya çox. Biz 192 nəfərdən 4 nəfər keçdik. 2 dildə idi o zaman. Tələblər şərt 2 dildə idi. 16 nəfərdən ibarət nüfuzlu komissiya idi orada. Təsəvvür edin, məsələn, istəyir xalq artisti vardı o komissiyada və bir neçə xalq artistləri vardı. Ən müxtəlif sahənin adamı, musiqiçilər, ədəbiyyatçılar, incəsənət sahəsinin ta ki, başqa necə deyilər, növlərlə məşğul olan adamlar vardı və nüfuzlu idi komissiya. Bu turdan, 3 turdan keçdik və başladıq, belə deyək, efirə çıxmağa. Bir illik təcrübə verildi onda və sən efirdə qala da bilərdin, qalmaya da bilərdin. Bir ildən sonra sənin əmrini verməyə də bilərdin. Bir sözlə, elə vaxta düşdü ki, bu 90-cı il idi. Mən ilk dəfə efirə çıxanda xəbərlərlə çıxdım, saat 5 xəbərlərlə Nəsim yadında da o vaxt. Demək... Onun Nəsimi oradaydı mı? Yox, 4-5 il sonra gəldi Nəsimi. Amma sizi izləyirdi. Ama demek 90-cı ilin mən iyulunda efirə çıxdım. Yadındadır ki, o həmin gün idi ki, İraq Küveytə təcavüz elədi. Niyə? Çünki informasiya oyla başlayırdı. İyul ayıydı bu. 5 dəqiqəlik xəbərdən efirə çıxdım. Sonra yazıdadır ümumiyyətlə ölkə tarixindəki hadisələr, tez-tez hakimiyyət dəyişiklikləri olurdu. Və hər dəfə də 93-cü ilə qədər olan hadisələrdə kim ki hakimiyyətə gəlirdi, əlbəttə ki, diktorlar nələrsə oxumalıydılar və s. Mən həmin dövrdə yalnız 2 dəfə işdən getmişim. Bunlar mətbuatda var, televiziyada var. Baxdı, uzun zadda danışmaq istəmirəm. 91-də bir dəfə getdim, cəhbəçilərə, necə deyirlər, həcvlər oxuyurdular. Mənim növbəm çatanda mən ərzə yazdım, oxumadım əlbəttə. Həcv vardı orada, məsələn, elə pis sözlər vardı ki, onu öfirdən deyilməzdi. Amma etik məsələ olaraq, mən dedim ki, mən oxumayacağım, çünki bu cür oxuma olmaz. Və digər vaxtlarda. Və 92-də bir dəfə də getdim. Digər vaxtlarda. Yəni, olub, amma deyim ki, ürəyim istəməyən şey, yox, əlbəttə olmayıb. Gücüm özümə çatıb, ərzəmi yazıb getmişəm işte. Rəqim Məm, mən bir dəfə Nəsimi Nəbzadə ilə, mən ASTV-də işləmişəm, bizim təbii ki, ana kanalımızda, birinci kanalımızda. Və günlərin birində Nəsimi ilə təsadüfən belə görüşdük, eyni redaksiyada işləyirdik. Nəsim mənə baxdı... 2006-cı ildə. 2006-cı ildə. Nəsim mənə baxdı və bir təklif elədi, dedi, axşam nə inirsən? Mən bildim artıq Nəsim nə demək istəyir, yəni biz artıq tanış olmalıyıq yaxından. Sizə necə düşünürsünüz? Mən istəyirəm Nəsimdən soruşum, sonra siz də xahiş eləm, bu sualı yadda saxlayın. Köhnə döyüşçülər bir-birini görəndə çörərirlər. Məsələn, mən tutaq ki, bizim elə əməkdaşımız olub Rey Kərimov, onu da bizə lentaza yazılar yazır. Mən Darıxanda Rey Kərimovuna zəng eləyəm. Televiz adamları kimdirlər? Televiz adamları niyə bir-birini belə çox istəyirlər? Televiz adamları bəlkə başqa dünyanın adamlarıdırlar. Əslində, sadə insanlar üçün, televiziyanı bilməyən insanlar üçün el-elədir.
Mən Nəsimi ilə bir dəfə metroda gedirdim və hamı Nəsimiyə baxırdı. Mən də tez oturdum, zarafat edirdim ki, tanış olmaq istəyirsinizsə problem deyil. Müəyyən para müqabilində tanış ola bilərsiniz. Televiziya adamı kimdir Nəsimi? Televiziya adamı bəlkə bir yaxşı indi bu dəqiqə daha bir söz işlətdi. Televiziya adamları niyə bir-birini çox istəyirlər? Çox istəyirlər. Yeah. Televiziya adamlarının variantı yoxdur, onlar bir-birini çox istəməlidir. Biri sadəcə deyiləm, televiziya istər-istəməz insanı məşhurlaşdırır. İstər-istəməz televiziyadan kənarda, yəni sənə yad bir olan mühitdədir. Belə deyək, küçədə və yaxud hansısa bir ictimai nəqliyyatda və s. İstər-istəməz biraz özü başqa cür aparırsan, məsələn. Belə deyək də, yaxşı mənada nümunə olmaq istəyirsən, nümunə kimi aparılsın və belə də olmalıdır əslində. Çünki bu da, bayaq Rafiq dediyi kimi, o, bəlkə də bu da o sovet tərbiyəsindən gəlirdi. O vaxt belə bir konkret, belə deyək də, anlayışlar var idi də belə. Standartlar var idi, bəli. Pioner olmalıdır, mən komsomol. Bəlkə də bu da o təfəkkürdən irəli gəlir. Amma yaxşıdır bu, yəni belə, yaxşıdır. Televiziya adamı kimdir sualına da belə cavab verərəm. Televiziya adamı adi adamdır. Bəncə adi adamdır. Sadəcə olaraq televiziya adamı yəni hər bir tamaşaçının evinə istədiyi belə deyək də, istənilən vaxt ayaq açan, girən bir qonaqdır. Əziz adamdır televiziya adamı. Mən qorxum, axıdır köyrələ ya. Çünki Rafiq mənim hiss elədim, bu sualda mən, nə bilim, bəlkə də yanırıram, bu sualda bir fəlsəfi məna var, Rafiq mənim. Televiziya adamı olmasaydınız, məsələn, nə olardınız və yaxud necə düşünürsünüz? Televiziya adamı olmaq asandı, çətindi. Mən uşaqlıqdan, İlham məlim, mən uşaqlıqdan kinoaktor olmaq istəyirdim. Özdə buna məni həvəsləndirən, Allah rəhmət eləsin ona, Vyacheslav Tixonovun oynadığı Baharın 17-ci anında. Hamımızın arzusu da təbii ki. Yaşı tilis olmasın, ya Vyacheslav Tixonov olmasın. Doğrudan mənim üçün kumir idi. Və 6-cı sinifdən haradasa, 7-ci sinifdən artıq mən düşünürdüm ki, özü qəti qərar vermişdim, özüm ki, mən aktor olacaq. Özü çekist olmaq istəmirdiniz, məhz aktor olmaq istəyirdim. Aktor, yox, oradakı... Çünki mən baxıb çekist olmaq istəyirdim. Orada ola bilsin, o cəhətlər də cəlbirir, amma əsasən aktor olmaq istəyirdim. Amma həyat belə getirdi ki, mən həmin o aktorluq ləzzəti, istəyi gəldi, 29 yaşım vardı mənim, 94-cü ildə bir bədii televiziya filmində baş rolda oynadım. Və baxınlar deyirlər ki, pis alınmayıb yəni. Hətta deyirlər, soruşanlar da vardı ki, məsələn, bizdə Fuad Məlum vardı, Vəlixan, o soruşdu ki, bir gün televiziyanın həyətində... Mən baxmışım o filmə. Sən deyir, harada bitirmişsən aktorluğu? Elə bir təəssürat vardı. Neysə, onunla da o bitdi, aktorluq ləzzətdi. Həyət belə gətirdi ki, dediyim kimi, diktor peşəsi seçildi. O da niyə? Mən uşaqlıqdan ədəbiyyatı sevən adam kimi, yəni böyüdüb mənim valideynlərim. 8-li məktəb vardı Güzdəydə. Oranı bitirmişəm. Bax, o təsəvvür edin, kənd məktəbinin kitabxanası nə olar? O qədər də zəngin olmayan kitabxanaydı, amma orada nə vardısa hamısını oxuyurdum. Lenin əsərlərindən bunur, neçə cild idi, bir tünd qəhvəyi, şabaldı rəngi cildlər idi. Təbii ki, başqa kitablarda. Kitabları çox sevdim, indiyə qədər ən çox sevdiyim məşğuliyyətlərdən biridir. Həm də işimizdir. Və birisiz, mən düşünmürdüm ki, diktor olacaq. Televiziyaya gəlmişdim mən 85-də təcrübəçi kimi, sonra 2 il əsgərlik, 87-də qayıtdım yenə artıq texnik kimi, kameraların, qulaqların qurtdalıyırdım, kameralarla məşğul olacaq. Sonra video operator oldum, montajçı oldum, məsələn, dalga kimi verilişi, o vaxt popüler verilişləri montaj edirdim. Və 90-cı ildə müsabiqə elan olunanda bacım evdə mənə dedi ki, sən deyəsən, evdə, mənim uşaqlıqdan deyəsən pis danışmamışam, bilməm indi neçə dedi ki, sən nitqin yaxşıdır, bəlkə verəksən, konkurs var. Mən isə televizora heç vaxt baxmırdım. Mən baxdığım şey iki şey olub, həmçə kino olar, çünki uşaqlıqdan olan o istək qalıb. Kino bir də xokkeyə baxırdım. Mən deyim, harada gedir ki, ASTV-də sizin, mən orada işlədiyim, video operator ki, montajçı kimi işlədiyim, televiziyada konkurs elan ediblər, müsabiqə elan ediblər, bəlkə ora verəsəm. Mənim də ali təhsilim yox, texnikum bitirmişəm. Gəldim, Rafiq Məlim Hüseynov, onda komissiyanın sədri idi.
televizyonun içinde o məşğul olurdu. İkinci mərtəbədə video yazı seyxi. Oradan düşdüm aşağı. Gəldim ki, mən sizdə işləyirəm. İstəyirəm konkursda iştirak edeyim. Müsabiqədə daha doğrusu iştirak edeyim. 26-cı adam idi yazdı məni. 90-cı il. 90-cı il. 26 yanvardan sonra idi, yanvar hadisələrindən sonra idi. Bir neçə ay müsabiqə getdi və iyulda deyirəm, bayaq dediyim kimi efirə çıxdım. Dedi yazdı, biraz söhbət elədik. Dedi, harada işləyirsiniz, haranı bitirmişsiniz? Mənim mali təhsilim yoxdur. Dedi, yox, yaxşı danışırsınız. Siz iki turdan keçəcəksiniz. Amma üçüncünü bilmirəm. Sən demə, üçüncü nə idi? Üçüncü televiziyada necə görünürsən? Telegeniklik. Və dedi ki, deyəsən nələrsə yazırsınız. Dedim, hə, mənim yazı pozum var, amma özüm üçün şap olunmuram. Uşaqlıqdan mən gündəlik tutan adamam. Neçə artıq 30 il. Nələr saxlayırsınız mən? Əlbəttə, orada dostlar deyir çap elə, çünki maraqlı şeylər var orada. Mən yandırmışam rafiqdan. Və və beləcə iki tur keçdim, üçüncünü də keçdim. Mənim oldu ki, düşünmürdüm bu barədə. Televiziya adamı, yəni qısaca olsa, televiziya aparıcısı mı? Yəni adam deyəndə, bayaq Nəsimi qeydilər, televiziyada çox insan çalışır. Redaktoru var, ki, assistenti var, efirdə görməyən adamlar istisalat var. Amma televiziya aparıcısı nə deməkdir? Əgər sualına qayıtsaq. Birisi necədir? Mən həmişə deyirəm, indi auditoriyada bəzən deyirəm, populyar olmaq, tanınmaq, imtiyaz deyil. O sənin işinin göstəricisidir. Sən efirə çıxırsan, səni tanımalıdırlardır. Bildiniz? Bədbaxçılıq oradadır ki, sən efirə çıxırsan, uzun illər səni tanımasınlar. O biraz yaxşı göstərici deyil. Demək, heç neynə də qalmırsın. Amma bu imtiyaz deyil. İkinci bir tərəfdən, televiziya aparıcısı efirə çıxan, ümumiyyətlə, televiziyadan hansısa mətləbləri tamaşaçı ilə bölüşmək istəyən adam bilməlidir ki, onun yaxşı nitqi olmalıdır. Yaxşı danışmağı bacarmalıdır. Təkcə yaxşı nitq yox, həm də onun dediyi sözlərin məzmunu olmalıdır. Mən danışmaq xatirinə gələ efirə çıxmayım. İnsanlar inanmalıdır mı ona? Hökmən. O baxımdan yaxşı olar ki, əlbəttə, hökmən deyil, yaxşı olar ki, əlbəttə ona inansınlar. Diktor aparıcı həm də diktator deyil ki. Yox, bunlar fərqli şeylər. Birisi necədir? Mən sizə bunu biraz da dərinə qədimə getmək istəyərdim. Carçı sözü var da, carçı. Bilirsiniz ki, bazarlarda, qədimdə informasiya bazarı həm də eyni zamanda doğrudan bilavasitə həmin bazarda baş verir. Yəni, şahların, padşahların fərmanını bilir. Fərmanlarını çıxırlar. Bir çəlləyin üstündə, hündür bir yerin üstündə, kinolarda göstərir. Açırdılar həmin o kağızı və oxuyurlar ki, filan şey olub. Çünki əsas hadisə o idi. Dövlətin rəhbəri fərman verirdi və o oxunurdu, carçı tərəfindən çatdırılırdı. Əlbəttə, həmin carçıdan tələb olunan məsələlər nə idi? Yaxşı nitqi olmaq. Çünki pəltək adamı onu söyləsə, biraz gülməli qarşılanırdı. Sonra onları icra eləyən adamlar var, müxtəlif təbəqən adamları, institutların adamları. Onlar gərək anlayıydılar onu üçün. Televiziya yox, yazmaq yox. Eyni zamanda həmin adamı eşidib gərək sonra onun icrasına başlayıydılar. Bu baxımdan dediyim xüsusiyyətlər olmalıdır. Yaxşı nitqi olmalıdır və s. O ki, deyirsiniz ki, inanmaq, əlbəttə, yaxşı olar ki, ona inansınlar. O, başqa məsələ, artıq o subyektiv, individual məsələdir. Bizim bir dostumuz var, bu da 92-94-cü illərdə televiziyada işləyib. Adını çəkməyəcəm, çünki icazə verməyib mən bu sözü deyim, amma adını çəkmədən deyə bilərəm. Deyir ki, mən efirdə çox populyar idim və mənə məktublar gəlirdi. Gündəlin birində bir xanım mənə məktub yazdı ki, mən sizi çox sevirəm, əgər məktubum sizə çatıbsa, efirdə xəbəri deyəndə əlinizi telinizə çəkin. Əlinizi telinizə çəkmək məsələsi olubmu? Yox, mən düşünmürəm ki, bu cür belə deyək də, məsələ, zarafatla yox, yəni olmuş halıcı. Sizə məktub gəlir. Yox, yəni deyirəm, o şeylər axı, o qədər, mən də hesab edəm. Yəni sizə məktublar gəlibmi? Çox gəlirdi, bəli. Xüsusən ilk illərdə, o zaman axı, indi elektron poçt falan yox idi. Birbaşa gəlir. Poçta gəlir. Yox, bəli, çoxdur. Bəzilərini saxlayıram yeri gəlmiş. Nümunələr var ki, saxlayırsınız. Orada siz dediyiniz mətləbdən savay başqa şeylə, ağıllı məktublardır, ona görə. O dediyiniz məktublar ola bilsin, emosional məktublardır, o normaldır da. Efirə çıxır, cavan oğlandı, kimisə xoşuna gəlir, yazır və yaxud kimisə cavan qızdır, kimisə xoşuna gəlir. Bu, adi şey, normal şey. Amma onların içində elələri var ki, məsələn, mənim 20-ci əsr verilişimi az qala teletənqidçi kimi izah eləyən tamaşaçı vardı. Bəli. Bu 95-də mən ilk dəfə müəllif proqramı elədim. 95-dən 99 arası. 16-17 müəllif proqramı elədim. Bax, orada məktubla çox ağlı məktub. Müəllif proqramına gələcək. Mənim bir ürəyimdə bir sirr qalıb, onu sizə sual verəcəm. Nəsimi müəllim, mən istəyirəm onu siz deyəsiniz. Sizə məktublar gəlibmi? Nəsimi biraz bu məsələlərdə mənə elə gəlir ki, daha sərbəst danışa bilir. Mənə məktublar da gəlib, zənglər də gəlib, hətta gizli nömrələrdə də zənglər gəlib hətta. Nə yazıblar sənə?
belə deyək də, o bayaq Rafiqin də dediyi kimi hansısa bir hissini yazan adam da olub, ondan sonra ağıllı sözlər də yazan olub, belə zarafat eləyən də olub. Yəni, olub belə. Mən Rafiq müəllimdən tanış olduğum gün yadıma gəlmir. Çünki Rafiq müəllim, mən çoxdan tanıyıram, mən belə qiyabı tanımışım. Amma inandırım ki, nə vaxt birbaşa üz-üzə görüşmüş o yadıma gəlir. Elə biləmək, min illə tanıyıram Rafiq müəllim. Azad Mirzəzadə ilə bağlı sizin verilişinizə baxmışdım. Magistr, diksit, yadınızda mı verilir? Bəli, 20-ci əsr müəllif proqramı. Müəllif verilişini, ona görə dedim ki, səz görəm. 99-cu il. Amma orada çox maraqlı məqamlara toxunmuşsunuz. İndi rəhmətli Azad müəllim böyük bir kişidir. Allah rəhmət eləsin. Böyük bir kişidir. Sizcə artıq danışdıq, Nəsimi də dedi, siz də dediniz, aparıcı necə olmalıdır? Savadı, biliyi, dünya görüşü filan filan. Aparıcı Azad Mirzəzadəni tanıyacaq qədər, yəni ağıllı və dərin olmalıdır. O dərinlik imkan vermir axı aparıcıya sonra. Ha, bu ayrı söhbətin mövzusudur. İcazə versəz, bundan bağlı sualınıza fikrimi bildirim. Mən çox sevdiyim janr müsahibə janrıdır. Və sizə onu da deməliyəm ki, həm təcrübədən deyirəm, həm də başqa adamların danışığından, başqa televiziya məkanlarında, hər halda rus dilini bilirik, onların məkanına baxma imkanımız var, türk televiziyalarına baxırıq. Oradan da nümunələr var, bizdən əvvəlki nəsil. Öz nəslimizdən də, bizdən əvvəlki, yəni öz televiziyamızdan da nümunələr var. Mən hesab edirəm ki, müsahibə janrı istər televiziyada olsun, xüsusən televiziyada, çünki o birbaşa baş verir canlı, yəni qəzetdə montaj eləyə bilirsən nə isə. Televiziyada da montaj imkanları varsa da, amma canlı söhbətdə o imkan yoxdur. Müsahibə janrı ən çətin və maraqlı janrdır, şəxsən mənim üçün. Və sevdiyim janrdır. Ona görə ki, adamlarla danışmaq, mənim üçün istənilən adam maraqlıdır. Mənim üçün maraqsız olan adam yoxdur. İstənilən adamla söhbət eləyə bilir, istənilən yaş səviyyəsi olsun, bilik səviyyəsi olsun. Çünki hər bir adam əslində onun içində çox maraqlı nələrsə var. Onu çıxartmaq lazımdır. Bax, bu baxımdan mən xoşlayıram müsahibə janrını. Azad Mirzəcanzadə kimi adamla söhbət eləmək üçün isə əlbəttə nələr lazım. Mənim yadımda da Azad mənimlə mən söhbət eləmək istəyəndə ona zəng elədim ki, Azad mənim o iki qat nazir idi. Həm elm komitəsinin rəhbəri idi, həm də demək, Ali Attestasiya Komissiyasının rəhbəri idi. Mən onu o nömrəsində zəng elədim ki, bu demək Elm və Texnika Komitəsinin nömrəsində zəng elədim. Dedi, səhər saat 12-də gəlin. Bir sözü mən çox uzatmaq istəmirəm, bizim söhbətimiz oldu. Mən ona dedim ki, Azad müəllim, niyə müsahibə alındı əslində? Çox qəribə bir şey oldu. Dedim, Azad müəllim, özdə otaqda biz kimlə oturmuşdu? Çox nüfuzlu alimlərimiz oturmuşdu. İclası yarımçıq saxladı, 12-yə görüş təyin eləmişdi deyə bizi qəbul elədi və eşitdi. Öyle kişi idi, bəli. Orada oturmuşdu Ziyad Səmədzadə, Yaşar Qarayev və digərləri. Dedim, yəni ki, hamısı akademiklə oturublar. O dedi, siz 5 dəqiqə orada dəvət elədi. Mən rejissorla getmişdim. Oturduq üzbə-üz belə, Azad müəllim oturub. Dedim, Azad müəllim, mənim 20-ci əsr proqramı var. Mən burada Alim Qasımovla, Anarla yazışımız, Vasif Adgözəyevla kimlərlə söhbətlər eləyirəm. Elm və taq incəsənət adamlarına söhbətlər eləmək istəyirəm. Bu dəfə istədik, sizlə eləyək. Mən sizə açıq deməliyəm ki, mən sizi demək olar ki, tanımıram. Amma çox istərdim ki, sizin haqqınızda çox... Sizi qovmadı. Çox müsbət... Sözdən sonra, yəni, biraz... Çox müsbət şeylər... Birbaşa mənada başa düşürüz. Çox müsbət şeylər işləyirəm. İstərdim ki, elm adamı kimsindən söhbət. O saxladı söhbət, dedi ki, dinlədi, dedi ki, gördünüz ətrafındakilərə. Hamımız deyirsiniz ki, Azad müəllim dahidir, böyükdir. Məni tanımır. Bu cavan jurnalist deyir ki, məni tanımır. Müsahibə verəcəm sizə. Mən bəxtim gətirdi ki, bu söz olub ortaqdır. Yəni, mənim burada o sözü əslində, əslində nadanlığım verilişin alınmasına bir növ cığır açdı. Və sonra biz ondan tanış olandan sonra bir dəfə görüşdü, iki dəfə. Mən başa düşdüm ki, çoxlu oxumalıyam. Həm Azad müəllim kitablarını oxumalıyam. Və ümumiyyətlə, başqa sahələri də oxuyub, öyrənib, ondan sonra müsahibəyə girişməliyəm. Və bu çəkdi, 9 ay çəkdi. 9 ay biz onun Naxçıvan səfəri, digər neft daşlarına səfərlərini və s. materialları çəkdik. Ondan sonra mən onunla oturdum. Ali Attestasiya Komissiyasının otağına, kabinetində orada kamin vardı. Orada qurduq və o müsahibəni elədik. Başladıq müsahibəni Azərbaycanca. Ümumiyyətlə, bilirsiniz ki, Azərbaycanca getməyə gittim verilişlər. Azərbaycanca başladıq. Bir 10 dəqiqə keçdi. Azad mənim çox yaxşı danışırdı Azərbaycanca, amma pauzalarla danışırdı. Televiziyadakı biraz vaxt məsələsi var. 10 dəqiqədən sonra mən dedim, Azad mənim, bəlkə keçək Rusçaya. Amma mən hazırlaşmışdım Azərbaycanca. Təsəvvür edirsiniz, mənim üçün nə qədər çətin idi. O pauzanı götürmək üçün, bax, beləcə biz keçdik. Mən çıxdım bir 10 dəqiqə ərzində 3 dənə sigaret çəkdim. Qayıtdım və başladıq o verilişi eləməyə, düz 3 saata yaxın söhbət elədik.
Çok özel filmdir. Mən o filmə Neft Daşlarına bağlı film eləyirdim. O filmdən mən çox şükür. Və sizə deyim ki, əlbəttə müsahibə janrı həm də niyə çətindir? Əvvəla ona görə ki, o kimdən ki müsahibə edirsən, o adamı bir qədər yaxşı olar çox tanıyasın. Yazılandan, əsərlərindən və s. Sonra yaxşı olar ki, ümumiyyətlə həyat haqqında nələrsə biləsin. Yaxşı olar dünya ədəbiyyatından, mədəniyyətindən biraz xəbərin olsun. Çünki azıb mənim orada elə adamların adını çəkir. Heç olmasa ondan nəsə bilməlisən. Yaxşı olar ki, insan psixologiyasından bir nəsə anlayışın olsun. Bu zaman və əlbəttə ən əsası isə, səmimi olasan həmin adamla. Həmin adamla nə cür varsan, o cür ola biləsən. Çünki əgər qarşındakı adam hesab hiss eləsə ki, sən ondan səmimi deyilsin, o səndən səmimi olmayacaq. Bu, avtomatik, bir mənalı belə. Sonra, yaxşı olar ki, müsahibə eləyərkən o hiss eləsin ki, siz ona xoş münasibətdəsiniz. Müsbət enerji almalısınız. Xoş, yox, yəni, zəhləniz getmir. Təbii. Zəhləniz getməməlidir o adamdan. Biruzə vermək olmaz. Hətta olsa belə, tutaq ki, xoş münasibətiniz olmasa belə, siz onu göstərməməlisiniz. Bax, bu şeylər var. Bütünlüklə onu özünüzə inandırmağı bacarmalısınız. Əlbəttə, dediyim kimi, ən vacib şey səmimi olmaz. Bəli. Mən səmimiyyət demişkən, Nəsimin Abzadənin son vaxtlar statuslarını daha çox sevirlər. Facebook-da statuslar yazır Nəsimin Abzadə. Nəsimin Abzadə, niyə statusları yazırsan? Sən statusları nə demək istəyirsən? Bəlkə bir əsər yazarsan, bir roman yazarsan, bir hekayə yazarsan. Nəyə yazmırsan ki? Əsər, roman. Niyə ki? Yox, mən roman yazmağa özümü hazır bilmirəm. Amma sən statuslarını sevir. İnan ki, bəlkə də ümumiyyətlə, nəyəsə biz geniş mənada biz reaksiyamızı bildirə bilmirik. O statuslar köməyə gəlir. Bəzən, belə deyək də, onları atmaza kimi də başa düşmək olar. Nəyəsə bir müdaxilə kimi də başa düşmək olar. Mən bunu stres, daha çox stres atıram o statuslarla. Daha çox stres. Mən Herman Hesse-ni Rafiq müəllimdən öyrənmişim. Hə, Rafiq. Öyrənmişim, biraz belə, necə deyim, biraz naqolay çıxdı. Yəni, Rafiq müəllimin mənə daha çox sevdirib. Herman Hesse-ni. Rahman, ədəbiyyat sizin üçün nədir? Əvvəla, ilk növbədə əlbəttə ki, sözdür. İlk növbədə sözdür. Elə belə deyilmi bu qədim kitabda ki, əvvəlcə söz olub? Bu, doğrudan belə. Ümumiyyətlə, söz ədəbiyyatın, belə deyək də, təşkil olduğu söz mənim üçün hər şeydir. Hər şeydir. Mənim üçün sözün forması var, ölçüsü var, rəngi var, ətri var, sözlə adam öldürmək olar, sözlə adamı sevmək olar. Yəni, üzrəm, siz sözü diktorluğa, televiziya işçisi olduğunuz üçün sevməz. Siz sözü əvvəlcədən sevmişsiniz. Fikirləşirəm ki, diktorun da belə deyək də istifadə edir, instrumenti əslində olur. Amma sözə sevgi əvvəldən olur. Amma əlbəttə. Bilirsiniz, özə sizə bir şey deyim. Söz bizdən qədimdir, yaşarıdır, əvvəldir, bizdən sonra olacaq. Yəni, ol deyib ki, biz olmuşuz. Biz ötəri bir məxluluq da. Biz gəlirik, gedirik. Atamız gəlir, gedir, babamız gəlir, gedir. Bizdən sonrakılar da o aqibəti yaşayacaq. Ancaq söz həmişə var, bilirsiniz. Özə dediyim kimi, sözün bu çalarları, bu xassələri olduğu üçün sözlə oynamaq olmaz. Sözlə oynamaq, ümumiyyətlə, uşağın əlinə, mən bir esemdə yazmışdım bunu, uşağın əlinə od verməyə bənziyir, sözlə oynamaq. Bilirsiniz, uşağın əlinə od verirsən, o hükmən ya özünü yandıracaq, qanmır hələ, bilmir, ya da ki, ətrafı yandıracaq. Onun üçün də söz çox maraqlı əslində. Dünyada ən maraqlı şeylərdən birincisi bəlkə də sözdür, doğrudan. Qısaca olsa belə, söz haqqına çox tanışır. Məndən yaxşı bilərsiniz, Nəsimin Əbzadə xəbər oxuyanda ayaqqabılarını çıxardır. Niyə çıxardırsın ayaqqabılarını? O pedal olanda. Pedalsız da çıxardırsın artıq. Vərdik eləmişsin. Yox, mən maşın, o pedal həmin pedaldır, o maşında olan pedaldır. Mən maşını sürə bilmirəm. Azığını ondan çıxardırsın. Hə, qardaşımın maşını var. O maşını oturub belə sürəndə o pedalı basıram, ayaqqabı ilə hiss eləmirəm. Bilmirəm nə qədər qaz verdim, nə qədər tormuz verdim. Hiss eləmirəm ayaqqabı ilə. Bir-iki dəfə sürmüşəm maşını, ayaqqabımı çıxartmışam, görmüşəm, yox, ayağım yalın olanda hiss eləyirəm. Elə o qalıb maşında... Sən xəbər oxuyanda nəsəmi, səndə hansı vərdişlər var ki, onu istəyirsən, onu da san. Məsələn, deyirsən ki, bunu olmaz eləmək. Aşağıda nə işlə məşğul olur? Ayağını oynadır, xəbər deyəndə neyini yiyir?
tamaşasının görmədiyi şeylər nədir ki, Nəsim Nəbzad onları gizlədir, amma onunla imtina elə bilmir. Yəni bu hansısa hərəkət vərdişidir, yoxsa hərəkət, daxildə olan nəsə? Daxil filan ola bilər, hər şey ola bilər. Ya ayakkabılarımı çıxardıram. Belə daha rahatdır. Bunu yəni buradan üzr istəyirəm. Burada da ayakkabılarını çıxar. Burada pedal. Yox, burada ayakkabı ilə. Burada da pedal. Yəni pedal olanda ayakkabı. Burada pedal bir dənə səndədir. Onda biz buyurun. Deməli efirdə vərdiş məsəl üçün ola bilər ki, bir aparıcı həyatda belə oturur. Adi deyək ki, qəzet oxuyanda, kitab oxuyur, belə eləyir, belə eləyir. Efirdə təbii ki, belə şeylər olmaz. Eləmək istəmirsiniz. O hansısa bir hərəkətlər var, yəni dediyin sözə, danışdığın belə deyək də, mövzuya aid ola, bir nəsə əl hərəkət eləyə bilərsən. Yəni o demək deyil ki, sən belə oturub xəbər oxumatsan. Bu, yəni bir-birini tənzimləməlidir də o hərəkət filan, sifət mimikası. Qaldı başqa vərdişə. Ondan qurtulmaq istəyirsən. Yox, qaldı başqa vərdişə, efirdə tamaşasının qabağında nə edə bilərsən ki? Yəni, xəbər oxuyursan, bu sənin işindir. Yenə dediyim kimi, sənin hərəkətin və sifət quruluşun və danış diksiyan hamısı bir-birindən əlaqəli olmalıdır. Rəqmən, sizdə elə bir xüsusiyyət var ki, ondan xilas olmaq istəyirsiniz, deyək ki, Nəsim ayaqqabılarını çıxardım. Efirdən, efir vərdişi. Bəli. Demək, ümumiyyətlə, özümdən yox, ümumiyyətlə bu peşənin müəyyən xüsusiyyətindən danışsaq əgər, əgər əlində qovluq yoxdursa, mikrofon yoxdursa, ən çətin şeylərdən biri ümumi planda əlini idarə eləməkdir. Çətindir. Yox, idarə eləmək əlini. Neyin yəsən ki, əl sənə mani olmaz. Əgər dediyim kimi, qovluq varsa o biraz kömək eləyir, mikrofon varsa kömək eləyir. Hətta qələm kömək. Onun cələ mən qələm və kağız həmişə qoyuram, lazım olmasa belə qoyuram. O bir ola bilər. Ancaq ümumiyyətlə, hesab eləmirəm ki, yəni nəsə mani olan bir şey, o barədə düşünməmişəm, açıq ki, nəsə mani olur. Efirdə, əgər xəbərlərdən gelirsə söhbət, mən həmişə deyirəm bunu və bu kamera mənim üçün adamdır, bir də monitor. İki, əlbəttə, indi sizlə söhbət edirik. Təbii, əlbəttə, yox, aydındır. Bu istisna. Bu ağlar mənim üçün dəmir deyil, yəni. Onlarla ünsiyyətə gedirsiniz. İki mənim alətim var, bəli. Onlardan çox rahatsız. Hərdən bizim dostlar deyirlər ki, kamera qoyulanda mən çox qorxuram. Kamerada mən onlara deyirəm ki, kameradan qorxmayın, kameradan ünsiyyətə gedin, kameranın üstünə gedin. Qoyun, kamera sizlə ünsiyyətə girsin. O bir müddətdən sonra hər hansı aparıcıda, təzə çıxan aparıcıda, şəxsən mən özümdə bir neçə ildən sonra oldu. Dostlaşırsan da o sənin üçün artıq bir tanışa çevrilir, bir məhrəm bir adama çevrilir. Rəfim, bizim ulduzlar, ulduz axını veriliş var, orada olmuşsunuz. Ulduz axını. Hə, olub. Olacaq qızmı? Ulduz axını. Yox, kimsən səndə olmuşsunuz. Kimsən səndə olmuşsunuz. Kimsən səndə olmuşsunuz. Niyə Uduz Axını dedim? Çox maraqlı verilişdir o. Mən açıq, təəssüf ki, baxmamışam. Levitan haqqında o gün bir filmə baxırdım, Epoxanın səsi. Rəhmən, mən Levitana belə yazığım gəldi, bilirsiniz niyə? Çox gənc yaşlarında gəldi, Vətən müharibəsinin o qanlı qadar illərində getdi, bunkerdə yaşadı. Onu Hitler hətta... Sverdlovskaya köçüldü, bəli. Hitler hətta ona sifariş edib ki, o bir nömrəli düşmənimdir, onun üçün göndərib 8 nəfər divirsən, onu öldürsün, öldürə bilməyik, filan filan. Pul qoymuşdur. Bəli, başına pul qoymuşdur. Həm də orada milliyyətçilik... Amma Levitanın sonraki tarihi çox kədərli oldu, yəni unuduldu. Levitan o müharibə abı havasını çıxa bilmədi. Bizim dostumuz var, Şəmistan Azamalı, hamımızın dostumuzdur. Hər də Şəmistan bəyə deyirəm, Şəmistan bəyə deyir ki, İlham Tumaz, elə deyim, mən kədərlənirəm, onun kimi tanışmasın. Unudulmaqdan qorxmuşsunuz ki? Hələ ki, bəlkə də düşünmürük o barədə, bəlkə yaşımızın və fəaliyyətimizin aşağıdır ki, bu haqda düşünməyə bir meydan olmayıb, situasiya olmayıbdır. Ancaq bir neçə il, yəni az, 1-2-3 il keçəndən sonra, mən bunu tam məsuliyyətlə deyirəm, bu tanınmaq, işdən, efirdən asılı olmaq, xəstəliyi, çəkicilik, mən onun öhdəsindən gəldim. Mən yəni, aparıcı olmasam belə yaşaya bilərəm. Mən kitablarla yaşaya bilərəm, mən musiqi ilə yaşaya bilərəm. Ondan əlavə, mən axı uzun illər bu 24 ilin, 12 ilin haradasa efirə çıxmamış. O illərdə mən filmlər çəkirdim, hekayələr yazırdım. O illərdən xəbərimiz var. Yəni, mən kinoda özümü çox rahat hiss edirəm. Ona nəylə nail oldunuz? Daxili dünyanızdan, yoxsa insanlara münasibətdə, yoxsa belə doğulmuşdunuz? Birisiz necədir? Məsələn, televiziyada işləyən, ümumiyyətlə, dünyada, tutaq ki, 7 milyarda yaxında, deyəsən, adam var.
Onun qoy olsun 200 nə bilim mini və yaxud bəz çoxu da bir tak 2 milyonu televiziyadan. Bu qədər adam yaşayır. Televiziya yoxdur yaşama olmur be yani. Yəni bilirsiniz başqa peşələr var. Mənim şey deyirəm ki insan istənilən sahədə olursa olsun o işin peşəkarı olmağa çalışmalıdır. Bax balıqçı ol, yaxşı balıq tutmalıdır. Amma mən yaxşı maşın sürür, sürücü olursa amma peşəkar oldu. Mən hər sahədə bunun tərəfdarıyam ki işlə məşğul olan adam o işin içinə bilər. Nəyə görə siz beləsiniz? Nəsimin Əbizadə də sizin kimi düşünür. Nəsimin Əbizadə də getsin 10 il, 15 il, 20 il qalsın efirdən qırıldı, dünya vecinə deyil. Niyə beləsən Nəsim? Biz anadan olan kimi televiziya adamı olmamışıq ki. Mən həmişə demişəm, Rafiq də bu bilir, mən həmişə televiziyada özümü təsadüfi adam hesab edirəm. Yəni təsadüfi adamı, mən uşaq vaxtından fikirləşməmişəm ki, televiziyada işləyəcəm, arzu falan belə. Sırf təsadüf nəticəsində də televiziyaya gəlmişəm. Belə olub ki, deyəsən işimin öhdəsindən gəlməyi bacarmışam. Deyəsən, ben bunu ben biraz özümə hələ şübhəylə deyirəm, amma bunu yəni tamaşaçı falan deyə bilər. Amma mən də Rafiq kimi fikirləşirəm. Mən də bu arada olub 1-2 il oldu da televiziyası falan. Hətta Rafiqin də deyir, mən tənzimləmişəm o televiziyasız. Sən tənzimləmişsən? Yox, mən hardasa bir 10 neçə il işləyəndən sonra, səhv eləmirəmsə, 13 il, 14 il işləyəndən sonra 2 il televiziyasız. Yəni işləmədim. Olur televiziyası yaşamaq olur. Rafiq bir dəfə mənə, o bizim ümumi dostlarımız televiziyada işləyən uşaqlardan dedilər ki, Rafiq o gün deyir ki, o necə qalır televiziyasız, necə yaşayır bu belə hələ, amma arada zəngləşmək, yəqin ki, özlərinin arasında söhbət düşüb. Yəni, mən də onu, yəni özüm üçün faciə saymıram ki, televiziya olmasa yaşaya bilmərəm. Yəni, televiziya olmasa nə mənada, yəni mən televiziyada olmasam yaşayamıyorum. Yox, faciə deyil. Kazım Qarabəşir Paşa rəhmətli xatirələrində yazır ki, İsmət İnönü ilə bu Qurtuluş Savaşının ən qaynar vaxtı idi. İsmət İnönü bir gün mənə dedi ki, Kazım bəy, gəlin bu şeylərdən əl çəkək. İndi Kazım Qarabəşir Paşa yazır, mən inanmalıyam onun yazdıqlarına. Əl çəkək və gedək bir çiftlik götürək. Sən öl o Kazım ağa, mən də olum İsmət ağa. Gedək bir çiftlik götürək və orada malqara yetişdirək təxminən. Təsərrüfatla məşğul olun. Rafiq Həşimov və Nəsim Nəbzadə nə yenərdilər? Bax, nə APA var, nə ASTV var, nə televiziya var. Məsələn, Allah uzaq eləsin. Allah uzaq eləsin. Nə yenərdiniz? Nə işlə məşğul olardınız? Mən məmnuniyyətlə... Buyur, Nəsim. Yox, siz buyurun. Buyur, Rafiq. Demək, mən məmnuniyyətlə, əgər elə bir şey hansısa bir yaz əzələdən, ya vəl-vələdən olur bir söz var. Elə bir şey olsa, televiziyasız ümumiyyətlə, mühit olsa, mən əlbəttə sözlə və əlbəttə indi təsvir. Kino qalır da, hə? Kino itmir də, kino qalır. Qalır. Və məmniyyətlə... Yaxşı, kino da yoxdur, Rafiq. Sizin yanında səhnə saldım. Kino da yoxdur. Ümumiyyətlə, kino yoxdur, televiziya yoxdur, təsviri sənət yoxdur. Aha. Yəqin ki, söz yenə də... Sözlə, söz həmişə qalır axı. Yenə də söz. Siz demişdiniz söz. Amma o da, yəni, əgər mətlə bütün sənətləri belə bir də absurd, yəni... Allah uzaq eləsək. Təsəvvür eləsək, əlbəttə ki, insan... Birisi necə, mən bir esin var, belə başlayırdı. Dünyada 4 nəfər vardı. Adəm, Həvva, bağışlayın özümdən sitat gətirdiyim, şey özür istəyirəm. Və onun 2 evladı. Qabil, Habili öldürdü. Birinci dünya müharibəsi oldu. Bu dünya tarixində ilk dünya müharibəsi idi. Çünki ilk daha... Qətli idi. Yox, çox adamın qırıldığı. Çünki dünyanın 4-də 1-i məhv olmuşdu. Əslində, dünyanın 4-də 1-i öldü. Elə bir müharibə olmayıb. Bəli, bəli. Mən nə edim istəyirəm? Yəni, insan onda nə ilə yaşayırdı? Biri əkinçiliklə, biri heyvanlarlıqla. Elə də insana verilən peşələr budur. Və əgər ciddi diqqətlə fikir versək, biz kameranı götürürük, çırıq təbiəti çəkirik, nə bilim, dənizi çəkirik, elə də. Onu çəkməkdənsə orada yaşamaq ondan necə edirlər? Orada yaşamaq. Daha yaxşıdır. Elə, daha yaxşıdır. Siz elə gəlmək ki, siz biraz asketizm edirsiniz. Yəni, mən təklik çox xoşlayıram. Yəni, dediyim kimi, musiqi olsun yanımda, kitablarım olsun. Sigaret çəkən vaxtı sigaretim və külqabım. Aydın. Çayım. Efendim, çox sağ ol. Nəsimi qardaş, buyur. Söz sənindir. Yəni, televiziyasız necə yaşayan? Eyni yerdən. Mən biləm, sən sarayda... Mən bir çıxış olu tapardım. Yox, yox. İtalyanların bir filmi var. Səhv eləməmsə, İtalyanlar çəkib. O, Signor Robinson film var ya orada. O, gedir düşür, kəşf olunmamış adı ya. Fransızlar ya, İtalyanlar çəkib. Kisi bəlkə də, bəlkə də bir işlərə gitti. O, oturur, gəlir, belə daşlar qoyur dənizin sahilində. Gəlir, oturur belə...
baxır, dənizə tərəfdir də o, deyək ki, o film göstərilən yer dənizə baxır. Yəni dənizdə. Fəqət promoliyim. Yəni dənizdə. Orada bir özünə çərçivə düzəldir. Sən dənizə baxar. Yox, yox, çərçivə düzəldir, belə girişinə başlayır orada belə televiziyada. Sən eləyir yəni. Amma sən dünyaçı diktor seçmişdir. Maraqlı. Mən belə cüməni seçmişdim. Cümə maraqlıdır, maraqlıdır, maraqlı bir cümədir. Cümə də olsa lap yaxşı, ikimiz bir yerdə xəbərdar aparardıq. Yaxşı. Mən hər sizə minnətdaram. Çox sağ olun dostum. Siz çox sağ olun. Çünki artıq rejissorumuz deyir ki, vaxtımız bitir. Amma doğrudan heç bitirmək istəməzdim bu vaxtı. Amma icazə verin, biz bu böyük sənətkarlarımızın yanında mən də bir şəkil çəkdirim. Sağ olun.